Kardeş bunu çekmişim. At bunu paylaş kanalında bunu. Gör Rusya'dan gelen insanları STK'da ne günə salıblar? Çadıra içində 7 dərəcə marot səhərəçən saxlayıblar palatkanın içində. Neçə günlərdir cəmaat çöllü bir yavanda zülüm çəkir. Deyir xəstəlikdən qoruyam. İnsana belənçik qiymət verməzlər. İnsanı belənçik xəstəlikdən qorumaq olmaz. Cəmaatı xəstəlikdən qorumağın bu cür olur. Körpə uşaqlara zülüm eləyirlər orada. İnsanlara zülüm eləyirlər. Nə çörək verirlər, nə bir şey. Millət zülüm çəkir. Xalqın vəziyyəti bu cürdür. Bu vəziyyətdə də. Bilmirəm nə var. Qeyri müəyyəni ortadan qalxmalıdır. Yenəki qardaş gəlinlə yoxlanılacaq üçün bilmir. Elə əmr elə belə şey ola ki, çətinlə ətrafa al. Get doğdu bura. Qırdılar babalığına bax, sındırdılar dağıtlarına, hamısı haqqlarını tələb eləyirlər. Buna bax. Cəmaata zülüm eləyirlər, bax bu dahana. Millətə baxmırlar. Toz torpağın içində yatıştırırlar. Güya ki qarantində. Bu belə mi olar? Sağlam insanlar gətirib burada xəstələndirmək istəyirlər. Bax, hələ bu insanlar yarı faizidir. Arxası oradadır, bax o. Thank you.
Xalqın vəziyyəti babacığım. Bu vəziyyətdədir. Bilmirəm ne bak. Qeyri müəyyəni ortadan qalxmalıdır. Dünənki qardaş gəlinəcək yoxlanılacaq bu şey. Bilmirəm. Elə əmr elə belə şey ola ki, çətinlə ətrafı al. Get doldu bura. Belə də belə. Bu bilirsən nədir? Bu Bizim için ne?